Şükür. İlk dəfə idi evimizdədir Nahidə və ilk dəfə də ifa etdi. Amma ən çox baxış toplayan mahnın Ay yüzlüyüm. 46 milyon hal-hazırda baxış izləmə sayı var. Bir mahnı da var, ondan sonra ifa eləmişəm, o da hal-hazırda 35 milyon. 35 milyon. O vaxt o Nahidəni, o vaxt deyəndə keçəndə sonra da gedir. Mən səhv eləmə bilməm doğru söhbəti, yoxsa yox. Elnarə Abdullayevanın səhv eləmirəmsə qohumu kimi. Bilirdim mən. Qohumluğunuz var? Yox, heç bir qohumluğumuz yox. Amma elə Elnarə Abdullayeva ilə. Çox öyrədim. Hə, deməli nə oldu? Biz Xəzər televiziyasında bir yerdə idik. Bir yerdə verilişə qatıldıq. Mən birinci dəfə idi verilişə çıxırdım. Aha. Bizim ailəvi tanışlığımız var Elnarə xanımla. O da, yəni təsadüfən o da o gün orada qonaq oldu. Sadəcə oradakı tanışdığımız üzə çıxanda hər kəs elə bildi ki, biz qohumuq və onun sayəsində çıxırıq. Amma Nahidədən sonra bir çoxları artıq YouTube-a öz mahnılarını yerləşdirməyə, cəhd etməyə başladılar. Əvvəl bu o qədər də bilmirəm indi nə qədər dərəcədə düzgün səslənəcək ya yox. O qədər də yerləşdirmirdilər. Bu dərəcə, yəni bu qədər milyon baxış əldə edəndən sonra artıq hamı belə deyə YouTube alıcısı oldu. Amma demədin də nə qədər gəlir əldə edirsən, hə? Hamı elə bilir ki, varlayam, ona görə hamı başladı YouTube kanalı üçün. Yox, elə deyil. Əslində, bu daha çox sevindirici halıdır ki, gənclərə bu stimul verdim ki, hə, belə də irəli getmək olur. Yəni, əvvəllər daha çətin idi bir az göz önündə olmaq, məşhur olmaq, nəinki indi. Və sənin ağlına kim saldı ki, bilirsən necə, studiyada əyləş, sakit, rahat bir şəkildə, özün tək, mahnı ifa elə və YouTube-a yerləşdir. Yəni, sən əvvəlcədən düşünürdünmü ki, bu qədər baxış əldə eləyərsən? Deməli, əvvəl oxuyurdum, amma ailəm icazə vermirdi deyə üzümü göstərmirdim. Şəkillərin üstündə mahnı yazırdım, elə paylaşırdım. Sonra gördüm, o yavaş-yavaş yayılır. Dedim, qoy, üzümü də göstərim insanlara. Sonra vaxt keçdikcə, hər şey yoluna düşdüm, mən artıq üzümü göstərdim. Elə studiyada oxuduğum ikinci mahnı, birinci mahnı Vasif Əzimovun mahnısı idi. İkinci mahnı elə belə partladı, valla bilmirdim, mən də belə olacaq. Belə olacağını bilmirdim. Ailədə bu sahəyə aid insanlar var, atadan, anadan, yabacı qardaşdan. Kimlər var ailənizdə, neçə nəfərsiniz? 7 nəfəriz. 7 nəfər, maşallah. 2 qardaşım var, biri ailəlidir, 2 evladı var, onun yoldaşı, o birisi qardaşım, mama, tabi də mən. Çox gözəl, bacın yoxdur. Bacım yoxdur, tək qızam.